düşmən mövqeyində durubdu. Bizim Azalın qiymət qoyanları. Xalq bu vəziyyətdədir. Ekonom bileti 1300 manat eləyib. Allah insafınızı kəssin. Allah insafınızı kəssin. Bu xalqa, bizim xalqa düşmən lazım deyil ki, niyə belə eləyirsiniz? Kaş ki mənim bu səsimi, bu videomu aidiyyət orqanlar görə və görə ki insanların qanını, bu qiymət, bu nə deməkdir? Bu nə deməkdir? Business class 1400-1500 manatdır. Ekonomi qoymusunuz 1300 manat. Cəmaət ailəli, uşaqlı evinə gedir. Bir evə 5 bilet lazımdır. 5 bilet. Bu xalq varlı deyil, bu xalq milyarder deyil. Bəlkə də mən bilmirəm, bu çıxışımdan sonra bəlkə mənim özümün belə Azala problemim olacaq, girişmə problemim olacaq. Amma ən azından mən o çarəsiz insanları, elə mən də çarəsizəm. Heç kəs pulu yerdən süpürüb yığmır. Quşların qanadında, təyyarələrin qanadında hardan hara ölkələr uçub özümüzə bir güzəran saxlayırıq. Onun belə, qazandığımızın belə 70%